Son günlər gündəmi az qala zəbt etmiş və miqrant alveri adını almış soydaşlarımızın Avropaya aparılaraq aldadılması xəbərləri nəinki səngimər, hətta genişlənməkdədir. Bəzi siyasi partiyaların rəhbərləri səviyyəsində soydaşlarımıza saxta sənədlər verilməsi xəbərləri təəssüf ki, təkcə ölkəmizdə deyil, Almaniyada da eyni zamanda üzdən iraq qonşularımızın da mediasında səslənməkdədir. Ötən gün isə bu işdə təkcə Müsafat partiyasının deyil, həm də AXCP rəhbərliyinin də yumşaq desək rolu olması barədə xəbərlər yayıldı və hadisələr həm də Almaniya hüdudlarını aşaraq digər Avropa ölkələrinə də keçdi. Avropa büromuz hazır ki, durum barədə xəbər hazırlayıb. Gəlin, birlikdə izləyək. Berlində miqrantların qəbul məntəqələrindən biri, təxminən bir neçə il bundan öncə burada böyük izdiham yaşanırdı və daimi tamaşaçılarımız xatırlayır ki, biz özümüz də bu barədə bir neçə süjet vermişdik. Hazırda isə burada tamamilə sakitçilikdir, yalnız administrativ binada bir neçə adamlar var ki, onların müraciətinə baxılır. Ümumiyyətlə, son bir neçə ildə Almaniya miqrant siyasətində çox ciddi dəyişikliklər edib və sərt qaydalar qəbul eləyib, hətta bir sıra ölkələrdən miqrant qəbulu tamamilə dayandırılıb. Ki, bu sırada Azərbaycanın da adı var. Alman hökuməti bunun səbəbini çox sadə üsulla izah edir. Bu ölkədə andlı tərcüməçi, yəni notarial statusa malik tərcüməçi kimi çalışan Qurban Ələkbərov rəsmi dairələrin cavabını bizə səsləndirdi. Alman hökuməti və Alman parlamenti Bundestag 2018-ci ilin avqustundan etibarən sərtləşdirmə ilə əlaqədar qanunvericilikdə xüsusi yeni müddəalar tətbiq etməyə başlayıb. Bu da ona gətirib çıxardıb ki, faktiki olaraq belə demək olarsa, təhlükəsiz ölkələrdən, o cümlədən Azərbaycan da bu təhlükəsiz ölkələr kateqoriyasına şamil edilir. Təhlükəsiz ölkələrdən qaçqın axınının azaldılması faktı artıq hiss olunacaq dərəcədə görsənir. Bütün bunların fonunda isə Azərbaycanın bəzi partiya liderlərinin elə öz soydaşlarımızı aldatması, onları Avropada qaçqın statusu ala biləcəyi adı altında saxta sənədlər satması çox acınacaqlı görünür. Alman mediası polisin böyük bir əməliyyat keçirərək bir qrup azərbaycanlının fırıldaqçılıq faktı ilə saxlanılması barədə az qala hər gün yeni məlumatlar yayır. Bəli, Alman mətbuatının əldə etdiyi məlumatlar bunu göstərir ki, Azərbaycanın aparıcı siyasi partiyalarının, müxalifət partiyalarının biri sayılan Müsavatla əlaqədar burada kifayət qədər böyük bir qalmaqal hazırda deməli sərgilənməkdədir. Xüsusilə də sənədlərin, saxta sənədlərin dövriyyə salınması, onlardan qaçqın statusunun əldə olunması məqsədilə istifadə edilməsi və ölkələr Azərbaycandan Almaniyaya qeyri-qanuni emigrant axınının təşkili baxımından, yəni bu müddəalarla əlaqədar Müsavat Partiyasının və Müsavat Partiyasının Avropa Təşkilatı ilə əlaqədar ki, onun da mərkəzi Almaniyada yerləşir, hazırda böyük bir qalmaqal gündəmdədir. Təəssüflər olsun ki, qalmaqallı cinayət işləri təkcə Müsavat Partiyası və yalnız Almaniya ilə yekunlaşmır. Gündəmi zəbt edə biləcək başqa xəbərlər də var. Başqa partiyalardan Azərbaycan Xalq Cəbhəsi Partiyasının adı hallanır, amma o daha çox Avropa kontekstində, yəni Almaniya kontekstində yox. Çünki mən bildiyim qədərilə başqa ölkələr, Hollandiya, Fransa, İsveç kimi ölkələrdə də Azərbaycan Xalq Cəbhəsi Partiyasına əlaqədar müvafiq hansısa əməliyyatların keçirilir və də keçirilməsi planlaşdırılır. Əlbəttə acınacaqlı haldır. Yəni, hər halda mən bir azərbaycanlı olaraq mən istəməzdim ki, Azərbaycanın adı və ya da azərbaycanlıların adı belə qalmaqallarda hallansın. Bəli, nəticədə sadə vətəndaşımız tələyə düşür, pulunu, vaxtını, stresə düşərək sağlamlığını itirir. Miqrantlarla bağlı tərcümələr edən, məhkəmə proseslərində daim iştirak edən bir şəxs kimi, Qurban Ələkbərov da ilk məsləhət kimi bu fırıldaqçılara qətiyyən inanmamağı məsləhət görür. İnsanın ürəyini kədərləndirən belə bir hallarla mən tez-tez rastlaşıram. Mən yalnız bir şey məsləhət görərdim ki, aldanmayın fırıldaqçılara, aldanmayın bu kağız, sənəd alverçilərinə, mühacir alverçilərinə, dırnaq arası mühacir alverçilərinə, aldanmayın bunlara, çünki bu işin heç bir sonu yoxdur. Almaniya qanunvericiliyi hazırda bu qaçqın axının məhdudlaşdırılmasına yönəlmiş bütün hərəkətləri edir və edəcəkdir. Ona görə də siz aldanmayın buna, heç bir saxta sənəd sizə burada oturum verməyə imkan yaratmayacaq. Yeri gəlmişkən, Almaniya qaçqın statuslu miqrantlarla bağlı qaydaları sərtləşdirsə də, bəzi ölkələrdən, o cümlədən Azərbaycandan tələbə və mütəxəssislərin gəlməsi üçün qaydaları xeyli yumşaldıb. Bir tərəfdən əgər bu siyasi qaçqın ya da humanitar qaçqın axınının məhdudlaşdırılması ilə əlaqədar addımlar atılırsa da, o bir tərəfdən də yüksək ixtisaslı kadrların Almaniyaya gəlməsinə imkan verəcək yeni qanunvericilik aktlarda qəbul olunur. Bu həm şamil olunur ali, həm peşə təhsili ilə əlaqədar olan sahələrə, həm də tutalım əgər vakansiyalar, iş yerləri varsa və o iş yerləri üçün əmək qüvvələri axtarılırsa, o istiqamətdə də məsələn hazırda kifayət qədər liberal siyasət yürüdülür. Müsahibimiz deyir ki, xüsusilə tibb, məktəbə qədər hazırlıq, texniki sahələrdə mütəxəssislərə ehtiyac var və bu gündə bir çox azərbaycanlılar var ki, həmin sahələrdə uğurla çalışaraq ölkələrinin imicini də yüksəldir.
Biz də arzu edək ki, daim belə Azərbaycanlıların uğurlarından xəbər tutaq. Şahin Abbasov, İnna Paul, Mirislam Əhmədoğlu, ATV-nin Avropa Bürosundan.